Abşeron rayonu Xırdalan şəhərində Samir Quliyev adlı şəxsə qarşı soyğunçuluq edilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, naməlum şəxslər zərər çəkəni tamah niyyəti ilə yumruq və təpiklə vuraraq ona güc tətbiq edib. Mercedes markalı avtomobilini və mobil telefonunu əlindən alıblar. Hadisə barədə həmin şəxs Abşeron rayon polis idarəsinə məlumat verib, həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Babaş Məmmədov və tanışı Turan Baharzəlzallı tutularaq istintaqa təqdim olunub. Polisin digər bir əməliyyat axtarış tədbiri nəticəsində isə Xırdalan şəhəri ərazisində Namiq Mikayılzadə və qardaşı Rəhimə qarşı güc tətbiq edərək üzərlərində olan bıçaqla onları hədələyib 180 manat pullarını alan şəxslər saxlanılıb. Əməliyyat zamanı həmin hadisəni törədən Ülvi Əliyev, Nahid Musayev, Ənvər Hüseynov, Mir İbrahim Əliyev, Xəyal Əlilli və Rəhman Mehdiyev tutulub. Müəyyən edilib ki, həmin şəxslər zərər çəkən qardaşların olduğu avtomobilin qarşısını kəsərək, onlara güc tətbiq edərək, pulları quldurluq yolu ilə əldə ediblər. 180 manat pullarını alan... Dostum babaşın arasında mübahisə baş verdi. Dalaşdılar. Samir maşının açarıyla telefonu attı, qaçdı. Babaş da maşını götürdü, onun dağınıza düşdü. Mən də taksi ilə... Sonra babacdan gəldi ki, mikrofonda maşını atmışam, bəs 9-da gizlədmişəm, getdim yanına. Sonra zəng gəldilər, öz aralarında danışdılar, razılaşdılar ki, 1000 manat pul müqabilində maşını qaytaracağıq.